cənab prezident tərəfindən xüsus nümayəndənin təyin edilməsi həqiqətən də Naxçıvan əhalisi tərəfindən çox yüksək bir müsbət bir emosiyayla qarşılandı. Çünki insanlarda bir qədər bir çaşqınlıq var idi, bir narahatlıq var idi və bu narahatlığa tam olaraq son qoyuldu və insanların artıq inandırım sizi hər dəfə bizə yaxınlaşırlar və bilirsiniz biz ardıcıl olaraq ki xəbərlər verirdik. Gülər üzlə fikirlərini ifadə eləmək, artıq onlar öz problemlərini belə danışmaqda artıq narahatlıq keçirmirlər. Bu çox bir qısa müddətdə bu proses müşahidə olundu və cənab prezident tərəfindən şəxsi nümayəndənin təyin edilməsi artıq onlarda da böyük bir inam yarattı bu məsələyə. Bir məqamı vurğulamaq istəyirəm. Bir neçə dəqiqə öncə, hətta bir saat ərzində belə bir məlumat yayıldı ki, Nəqşicahan Holdingin tabeliyində tərkibinə daxil olan ticarət obyektləri bağlanacaq və onlar təcil olaraq boşaldılır və qeyd eləmək istəyirəm ki, Nəqşicahan Holding məlum olduğu kimi Vasif Talıbova və onun ailə üzvlərinə məxsus olan bir holdingdir və Naxçıvanın ərazisində olan demək olar ki, bütün böyük şirkətlər holdingin tərkibindədir, bütün məşhur brendlər altında çalışan dükanlar və orada böyük bir endirim kampaniyası başladı. Naxçıvan əhalisi də bunu eşidər eşitməz o dükanlara axın eləyib. Ən baha qiymətə satış olan bu geyim dükanları inanılmaz endirimlər eləyirlər və biz özümüz də onun şahidi olduq ki, 300, 400 və daha artıq qiymətə satılan geyim malları var idi ki, onlara hətta indi 70-100 manata belə təcili satışı təmin edilirdi və bu böyük bir axına səbəb olub. Buna əlavə qeyd eləmək istəyirəm ki, İnsanların gözləntisi çoxdur, hansı ki bir çox qadağalar var idi ki, onların fəaliyyətinə məhdudiyyətlər yaradırdı, onların müstəqil sahibkar kimi fəaliyyətinə məhdudiyyət yaradırdı, artıq bu məhdudiyyətlərin və monopoliyanın aradan qaldırılacağına böyük ümidlidirlər. Belə detallar var ki, bəlkə də indi tamaşaçılar üçün mən bunu xatırlatsam, bir qədər qeyri-adi gələ bilər ki, yəni bu necə ola bilər, amma var burada. Məsələn, dövlət strukturlarında burada bir qadağa var idi ki, hətta yayın, bilirsiniz ki, Naxçıvan Muxtar Respublikası kontinental iqlim şəraitinə malik olan bir ərazidir və burada isti çox isti olur, isti dönəmləri. Geyim formalarında belə bir qadağa var idi dövlət strukturlarında, uniformalardakı hər kəs o qalın pencəkdə və yaxud uzun qol köynəkdən çıxa bilməzdi. Yay geyiminə keçid eləmək icazəsi yox idi. Yəqin ümid eləyirlər ki, artıq bu məsələdə aradan qaldırılacaq. Bəlkə də xırda görünə bilər, amma insanların gözləntiləri hətta bu həddə qədər gəlib çatıb demək istəyirəm. Və bu məsələlərdə də artıq onlar bir irəliləyişin olacağını gözləyirlər. Ən böyük məsələlərdən biri də bayaq vurğuladığım kimi, insanların sahibkarlıq fəaliyyətində rahat işləyə bilməsidir. Hər kəsin rəqabəti sağlam rəqabət qurması üçün o işləri həyata keçirə bilməsidir. Bir çox insanlar artıq bunu həyata keçirməyə başlayıblar. Kiçik biznesin formalaşdırılmasında ümidlidirlər ki, artıq bu sahədə də böyük işlər görüləcək və biz artıq bir çox strukturların bu addımı attığını eşidirik, məlumatlıyıq artıq bununla bağlı və sabahki təqdim edəcəyimiz reportajlarda da rəsmi olaraq artıq hansı addımlar atılır, onlar da bizə açıqlanacaq. Biz artıq razılaşdırmışıq, danışmışıq. Bununla bağlı da biz tamaşaçıları məlumatlandıracağıq. Amma xüsusi olaraq vurğulamaq istəyirəm ki, bir daha qeyd eləyəcəm. Cənab Prezidentin xüsusi nümayəndəni təyin etməsindən sonra insanların arasında çox böyük ruh yüksəkliyi sezilməkdədir.